Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Həftə tamam oldu və Etiraf proqramı yenidən sizin efirlərinizin qonağıdır. Bugün də bizim studiyamızın qonaqları var. Mən istəyirəm bu qonaqlarımı sizə təqdim edeyim. Bugünləri əvəz olunmaz sənətkarımız, mərhum sənətkarımız Rübabə Muradovanın əziz balası Şahnaz Bəşirova və Rübabə Muradovanın yadigarı, gözəl müğənnimiz, necə deyim, Rübabə Muradovanın səsini qoruyub saxlayan, onun mahnılarını qoruyub saxlayan, dəyərləndirən və bizə ərmağan edən onun bacısı Tahirə xanım Muradovadır. Hətta ona bir ləqəb də veriblər, Tahirə Rübabi. Buyurun, Tahirə xanım. Çox sağ olun, çox sağ olun, Tahirə xanım. Doğrudan da sizin səsinizdə olan o məlahət, o həzinlik, Rübabə Muradovanın səsin çox insanlar qəmli nəyə oxşadırdılar. Yəni, onun səsində bir ahuzar var idi, onun səsində vətən həsrəti var idi, onun səsində miskinlik var idi. Elə bugün də, yenə də mən əziz tamaşaçılar, yenə də onu deyirəm ki, mən şəxsən sizin ikinizi bura çağırdım ki, bəzi qaranlıq qalan məqamlara açıqlama verik Rübabə xanım haqqında. Şahnəz xanım, Tahirə xanım, ümumiyyətlə sizin etirafa münasibətiniz necədir? Gözəl.
Mən hər istirahət günü nə olursa olsun desəm heç kəs inanmaz. Mənim özümün adlı ayrıca evdə bir televizor alır, oturub ona baxıram. Etiraf çox gözəldir. Həm etirafıza, həm də bir də o gecə saat 10-da veriliş var. Hə, o iki veriliş üçün ancaq o televizor. Etibar edin, bir də etibar edin. Həm bir də o iki veriliş üçün İlham bəy, etiraf verişi düzgünlükdir, həqiqətdir. Burada yalan danışmaq günahdır. Bəli. Düzdür mü? Bəli, bəli. Etiraf nə var onu da deməlisən. Bəli, bəli. Ona görə bu verişi mən çox xoşum gəlir. Ancaq... Onsuz da Tahirə xanım, nəyisə gizlədirirsə, tamaşaçılar bizdən yaxşı bilir hər şeyi. Hamısı bilir, bəli. Hə, amma buna açıqlamaq gətirmək lazımdır ki, bax bu belədir, bu belədir, bu da belədir. Burada bir qeyri bir şey yoxdur. Düzgünlükdür, bu veriş Respublikamızda birinci verilişdir. Hər şey düzgün danışılmalıdır burada. Bəli. Tahirə xanım, gəlin belə eləyək. Bax, Rübabə xanım, bir balaca onun keçmişinə səyahət eləyək. Rübabə xanım harada anadan olub və necə olub ki, Azərbaycana gəlib keçib? Bilirik ki, İranda anadan olub da. Ərdəbildə. Ərdəbildə. Ərdəbil şəhərində anadan olub. Sonra mənim babam gəl, inqilabçı olduqlarına görə keçib gəliblər. Bu vaxt Şurəvi deyirdilər, aləm qarışıb bir-birinə orada. Kommunistlər, kommunistlər. Şah taxta gəlib, kommunistləri qırıblar. Ona görə bunlar qaçıb gəliblər bu tərəfə. Bunu adam, bilirsiniz, demək İlham Əli, bir saatlik qapı açılıb Ərdəbildə. Mən bu yaxınlarda 21 Azər münasibətlə komitəyə yığılmışdı, 21 Azər münasibətlə, Demokrat Komitəsinə. Orada da Əmirəli müəllim mənə qayıtdı. Bir saatlik yollar açılıb, bir saatin içində bunların hamısı qaçıb. Komunistlər, barşeviklər hamısı qaçıb. Bir saatin içində? Bir saatin içində, bəli. Sonra bir saatdan sonra yenə də səhərdə bağlanır. Onlara xəbər gətirmək ki, bir saatdə qaçmalısın. Bir saatdə də qaçıblar. Onlar bilsəydilər ki, köçəcəklər. Mənim nənəm heç də fağır adam olmayıb. Xan qızı olub mənim nənəm. Mənim elə anamın sağlığında da bizə kim gəlirdisə, firqədən Cəbəkir itirasına gəlirdilər də. Pişvəri var idi, sonra payan var. Onlar hamısı gəlirdilər bizə. Aşağıdan gələndə deyirdilər, qapını döyəndə deyirdilər. Xan qızı nə pişirmişsən, xoreyuniyi aləmi götürür. Aşuniyi. Aşuniyi, xoreyuniyi aləmi götürür. Ya, mənim nənəm qızı xan qızı olub. Babam özü orada qəşək göz həkimi olub, özü müştəyi də olub. Bunların malı da olub, dövləti də olub, hər şeyləri olub özlərinə görə. Ona görə bir saatdir qaçdıqlarına görə onlar oradan heç nə keçirdə bilməyiblər. Onu biliblər ki, bir balalarını götürüb, canlarını götürüb qaçıblar bu tərəfə. Vəz salam. Bir də onda dedi mənə daim gildə, mən getdim Ərdəbildə, qapı tərəfdə, məscidin yanında, evimizi ziyarət elədim. Düzdə ora kənar adamlar köçmüşdü. Rübabə o vaxt mən həmişə düzgün danışarım, Allahdan qorxan adama. Rübabə demiş ki, qızım qismət olsa, oradan bir torpaq gətirərsən, bir oğuz. Elə bir hiss edirdi ki, mən oraya gedəcəm. Həqiqətən mən Ərkiram müəllim, Sidqi müəllim, bir neçə dostlarımla getmişdik ora biz. Elə bir gəzməyə getmişdik, turist kimi. Sovet dövründə yoxsa? Yox, təzə açılmışdı yollar. Oradan elə ala qapıdan girdim həyətə, gördüm qədim evlərdir. İlham müəllim, bu qədim evlər üç yerə bölünüb. Oradan elə çərhözün yanından bir oruç torpaq götürdüm. Onun ilə mən elə bil ki, mən bütün, necə deyim sənə, yaşadım. Çünki onun vəsiyyətini yerinə getirdim. Gətirdim də onun qəbrinin üstünə də tökdüm. O torpağı. Bəli, bəli. Bu düzgün bir etirafdır mən verirəm. Burada yalan ola bilməz, mənimlə gedən insanlar da var mənimlə. Deməli, baba xanımın atası, Mirzə Xəlil, Allah rəhmət eləsin. Mənim yadımdadır ki, mən ələ balaca uşaq idim. Mənim anam, atam deyərdi ki, bizim kəbinimizi Molla Xəlil kəsib Səlyanda. Bəli. Səlyanda. Və bizdə olurduq Əlbayramlıda, indiki Şirvan şəhərində. Biz də orada olurduq, sonra oradan köçdük oraya. Anam deyir ki, bəs o kəçir. Onlar fəxr eləyirdilər ki, yəni Rübabə Muradovanın atası bizim kəbimin, yəni mənim atamın, anasının, anamınla atamın kəbinin sizin babanız kəsib. Ağa kəsib. Yəni ki, doğrudan da çox o qədər deyirlər, o qədər onun əli səbəbli idi, o qədər onun qələmi səbəbli idi ki, yəni ki, onun yanına gedən heç vaxt namid qayıtmazdı. Ona görə deyil, hamı verim, o veriksiz də sizə keçib. Allaha qurban olun ki. Atanın anı kəbinin ki, Mirzə Xəlil kişi kəsib, onun veriksiz də Allah sizə can sağlığı versin. Allah sizə də can sağlığı versin. Siz də qeyri-adi insansınız. Mənim ağam kəbindən başqa heç nə ilə məşğul olmuyor. Kəbin çox qəlbətdir, heç vaxtdır. Adi arvat gəlirdi, deyirdi ki, məni ərimlə şirinləşdirmək üçün doya yazdırdı, mən o gün o habata bilmərəm. Düzdür, düzdür, düzdür.
Quran oxuyan idi də o, Allah yolunda. Əsl əhli Quran idi. Əhli Quran idi. Yəni savadlı, elmli. Biz rayona gedirdik 5 günlük, 10 günlük gedəndə də görsə ağam bizi düzə ot diyandırırdı, geyindirirdi, dedi ki namaz qılmağı öyrənin. Anam da dedi ki, ay ağa sənə qurban olun, bulan 5 yaş var, 6 yaş var, deyirdi, dinmə, qoy qılsınlar, suavdır. Mən qılırdım. Qoyur gəlsinlər. Şahınası, mən qılırdım. Tahirə gülü özləri. Hamısı namaz qılırdılar. Ancaq indi yox. Namaz qılırdılar, şəhəri gələndən sonra şəhərin tərbiyəsi dəyişdi bu. Urbaba xanım gün neçə evlad olublar özləri? 7. 7 evlad. 5 qız, 2 oğlan. 5 qız, 2 oğlan. Gələk Urbaba xanımın bu Azərbaycana gələndə fəaliyyətinə tanış olaq ki, Rubaba xanım Səlyana gəldi. Sonra necə oldu? Bax, siz danışın. Səlyanda olublar, bu gedib kluba yazılıb, orada mədəniyyət evinə, klub deyəndə mədəniyyət evinə yazılıb. Orada olub Qulu Əsgərov, Lütfiyar İmanov, sonra Bakıdan dram teatrı gəlib. Dram teatrı gələndə mən valla nə Sevil deyəsən olub ya... Xuraman, Xuraman. Yox, Vaqif operasında Xuraman xəstələnib. Deyiblər ki, bəs burada bir qız var, Xuramanı əvəz eləyə bilər. Düzdür, deyir, əvvəlcə deyir, bir az şəhərdən gələnlər mənə belə-belə gülmə ilə baxdılar. Balıca arıq bir şeyəm, deyir, kimdir, deyir, mənə bir qiymətdə, deyiblər görəsən nədir. Deyir, mən Xuramanı oxudum, axırda da bir beyt, deyir, bayatı dedim. Deyir, mən oradan aşağı düşəndə gördüm, deyir, Ələskərin gözləri dolub, baxdı-baxdı, qayt edir, balı, sənə yemin şəhərdir. Mən çalışacağım ki, səni şəhərə gətirdim. Sonra elə olub ki, quludur, mamadır, lütfiyardır, onlar hamısı qayt gəlimlər, yığışıb gəlimlər şəhərə. Sonra onların hərəsinin özləri olub, mama məsəl üçün gelib Asəf Zeynaldıya oxuyub, canım sənə desin, sonra Flarmoniyada salist oxu olub, elə-elə-elə artı-artı çıxarıblar, gəlib operaya. Onu operada aparıb Bəhrəm Mənsurov rəhmətdir. Valla rəhmət, tarizəmiz. Bəli, bəli, bəli. Bəhrəm Mənsurov götürüb, aparıb, oxumağını görüb Flarmoniyada bunun. Xoşuna gəlib, gəlib mamamı götürüb, aparıb. Aha, indi belə deyək. Deməli, sizin ananız İrandan gələndə öz sevgilisi ilə qaçır burada? Yox, yox. Öz sevgilisi ilə gəlməyib. Mənim anam İrandan gələndə 13 yaşı olub, onun necə sevgilisi ola bilərdi? Qəmər xanımın atası... Qəmər xanımın atası... Keçən dəfə Qəmər xanım dedi ki, mənim atamla, bunlar mənim atam zindan rəisi olub və orada bunların sevgi məcaraları olub. Mənim anam zindanda neynirdi, 13 yaşında qızın necə sevgi məcarası ola bilərdi anamın? Aha, çox maraqlı bir məqamdır. Düzdür, qaçanda Qəmər xanımın atası da bizim ağam gilin maşınında bir yerdə olublar. Düzdür o. Burada gəlib sonra ağama deyib ki, mənim Rubabədən xoşum gəlib alıb anamı. Burada, yəni sevgini burada yaşayıb. Burada yaşayıblar, sevgini burada yaşayıblar, Qəmər xanım da burada Səliyəndə anadan olub. Ay, sağ olun. Tək Qəmər xanım olub da onunla, o kişidən. Bəli. O kişidə tək Qəmər xanım olur. Və niyə ayrıldılar onlar? Qəmər xanımın atası getdi oxumağa, gəldi. Mənim anam da cavan idi, uşaq idi, qalmışdı. Özü sənəti və həvəsi artdı. İndi getdi, gördü, baxmadı sənə deyil. Sənə elə şeydir ki, rampı sivətlə çəkir. Bəli, bəli, bəli. İstər, istəməz. Təbii, təbii. Ona görə də bir dəfə gəlir bura, komandirovqaya gəlir. Onda partiskola da oxumağa gedmişdi onun atası. Xəlil, hə? Xəlil partiskola da oxumağa gedmişdi. Onda da xəlil olub. Bəli. Gedib Gəncəyə gedmişdi. Gəncədə oxuyur, qayıdıb gəlir 10 günlük, 15 günlük. Mamam deyir ona ki, mən oxuyacaqam. İkinci dəfə gələndə ancaq, Xəlilin yanında arvadı gəlmişdi Gəncədən. Heç mənim anamın ondan ayrılmağa ehtiyacı da yox idi. Xəlilin Gəncədən arvadın qucağında oğlu gəlmişdi, anam bilirdi ki, hamı bilirdi ki, onun arvadı var, qucağında da oğlu var. Ay, sağ olun. Bunlar biz üzrə həqiqətdə... Deməli, bu səhnə mani olmayıb da onların ailəsini dağıtmağa. Xeyr, xeyr. Yəni, Urbaba xanımın üstünə arvad alıb, uşağı olub və Urbaba xanım onu qəbul eləməyib. Və salam qutardı, burada nə var ki, hərə bir problem edib bunu. Ay, sağ olun, bunu amma Qəmər xanım da dedi ki, mənim anam səhnədə çıxdığına görə, o qədə bu dəqiqə səhnədə olanlarımız var ki, ailəsi də var, bəli, ailəsi də var, uşağı da var. Onda bəm yox idi, Leyla xanımın ailəsi yox idi. Bəli, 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 hamısının ailəsi də var idi. Hamısının vardı,
Nəcibə xanımın yox idi, Hökümə xanımın yox idi, Əliqa dayının yox idi, Bəşirin yox idi, kimin ailəsi yox idi ki bəyəm? Deməli, səhniyə görə ailə dağılmıyor. Yox. Sadəcə Rubaba Muradova görüb ki, qucağında uşaq Gəncədən bir xanım gəlir, Rus qızı. Və bunun ailəsi Rubaba xanım onu qəbul eləmir və özü öz ailəsinin dağıdır. Dağıdır və çıxır gəlir şəhərə, başlayır oxumağa, qardır. Mədəni surət. Gəldi şəhərə. Gəldi şəhərə. Bəs sizin atanızla necə tanış olur? Mənim atamla, mənim büyüm Şahnaz. Onun adım mənə qoyublar. Zaman yandı, öldü, rəhmətə getdi. Adım mənə qoyublar. Büyüm Şahnaz filarmoniyada tar çalırmış. O vaxtda mamam kiriyə ev axtarırmış. Şahnaz deyir buna ki, ey Rubabə, gəl gedək qal bizdə. Bizim də evimiz olub, içəri şəhərdə gözəl bir mülk olub. İki mərtəbə mülk olub. Gəlib mənim babam, nənəm, babam evdə olub, qadim Mehri olub nənəmin adı, babamın adı Hüseynalı. Qadim deyib ki, bəs bizdədir qərib qızdır, bəs şeydir, ata yer verginə qoy qalsında kvarçıran taxtarır. Mənim kirayı axtarır. Mənim babam təmənnasız, açız deyib ki, qərib qızdır, mənim onun heç nəyə lazımdır. Qoy gəlsin, qalsın. Elə o qay gəlsin, qalsın, atamın xoşu gəlib bundan. Atamın xoşu gəlir. Sənə subay idi mi? Yox, atam ucaq anama qədər 5 arva dalmışdı. Yox, dəqiq subay. Dəqiq deyiləm, o qədər gözəl olub ki, o özü... Bizim mənim atamın... Atanız neçə yaş böyük olub ananızdan, Rübəbə xanımdan? Valla, o deyə bilmərəm, haradasa bir 10-12-15 yaş böyük idi. Amma 5 arva da alıb boşamışdı da. Alıb boşamışdı. Amma Rübəbə xanım alanda subay idi. Şahin, mən bunu bilirdim. Bu etirafdır, bu etirafdır. Hələ əziz tamaşaçılar, Rubaba xanım haqqında bilmədiklərinizi məhz bu verilişdə biləcəksə, odur ki, bizi izləyin. Əslən, mənim atamın 7 arvadı olub. Ay, maşallah. 6-cı arvadı mənim anam olub. Son 5-i. Onun üçündən, yəni Leyla xanımla, mənim anamla, bir də Allah rəhmət eləsin, gəni-gəni Fazilədən 4 uşaq olub. Biz elə özümüzdə 5 bacı 2 qardaşıq. Düzdür, analarımız ayrı olsa da, atamız bizim, 5 bacı, 2 qardaşıq. Yəni ki, Almaz xanım, Fəridə xanım, Allah rəhmət eləsin, Əfruzə rəhmətə gedib o, Mədinə, bir də mən, 5 bacı, 2 qardaşıq, Rafael Eytibar atamlandır. Ay, sağ olun. Yəni, bizim anamız heç ögəliydi, anam özü də qoymurdu ögəliydi. İdi qulaq at, amma sizin atanızın 5 arvadı olmağına baxmayara, Rubaba xanımdan tək sizsizsə, yeganə evlad sizsiz. Yeganə evladı mənə. Deməli, o birisi kişidən Rubaba xanımın qəmərdir. Qəmərdir, tələtdən isə mənə. Ay, sağ olun, sizsiz. Xəlildən qəmərdir, tələtdən isə mən anadan olmuşam. Bəs yaxşı, bu 5 arvadı alıb, 6-cı arvad Rubaba Muradova olub. Bəs Rubaba xanımdan niyə ayrıldılar sonra? Yox, Rubabəni alındı, Rubaba döyübdü axı. Bilirəm onu. O xorda oxuyurdu. Sonra gəlib atama deyib ki, bəs məni operaya çağırırlar. O vaxtı mənim atam sözün düzü biraz qoça olub deyibən. Adı ağır olub çox. Başa düşdü. Qadib deyib ki, Rubabə, ya ora, ya mən. Deyib tələt, incimə, mən sənəti seçirəm. Sonra mənim baba Bəhrəm Mənsurov gəlib, atam bıraxmırmış. Bəhrəm Mənsurov gəlir, qadir deyir ki, tələt, bəs bıraq qina qoyuxsun, sənətdir, burada nə var ki, belə-elə qoymurmuş. Bəhrəm daha kör peşman qapıdan çıxandı da, mənim babam Hüseynalı girib çəri. Qadir, Bəhrəm gildə çox ağır belə bənəsindən olurlar. Qadir deyib, ay Bəhrəm, nəyə görə bizdən belə bir kef çıxırsan? Deyir, əşə, Hüseynalı gəlmişdim, gəlini aparım, babəni aparım, oxusun. Biz tələt qoymadı. Qadir deyib ki, gələ tələt mənə olan yerdə. Gəlib deyib ki, bala, niyə qoymursan, geçsin bu qız oxusun. Qadir deyib ki, deyib, mən özüm aparıb gətirəcəm. Bəhram deyib, mərd adamdır. Qoy geçsin, mən özüm aparıb gətirəcəm. İki dəfə mənə babam onu aparıb gətirəndən sonra, gəlib atama deyib ki, deyib, tələt, bülbülü qəfəsdə saxlamazlar. Bıraq qoy geçsin bala. Bu adam oxuyandı, sənətin vurğunudur. Onu sən saxlayıb, düzələn üçün, o bağırı çatlayıb öləcək, o çıxsın, geçsin. Cəmaqda, xalqda əl çəkmir daxı onu. Bəli, o da bıraxıb. Hə, icazə verib, gedib, anamdan ayrılıblar. Demək, ola mənim anamdan ayrılandı, mənim anam
Mənə hamilə olub. Aha. Siz onda ayrılandan sonra doğulmuşsunuz? Mən ayrılandan sonra olmuşam. 6 aylık hamilə olmam. Ay sağ olun. İndi bax, çox gözəl açıqlamalar gəlir, əziz tamaşaçılar. Hətta Rubaba xanım haqqında başqa televiziyalarda da verilişlər gedib, bu qədər açıqlama olmayıb. Bu xanımlar da mənim çox yaxın əzizlərimdir və biz bu açıqlamaya artıq bu günləri son qoyulacaq. Rubaba xanım haqqında nələr danışılıb, hamısı da son qoyulacaq. Gəlin, belə eləyək. Deməli, Rubaba xanımın siz boynunda olanda siz ayrıldınız. Ayrılıb. Rubaba xanım ayrıldı. Və siz harada dünyaya gəldiniz? Kimin yanında dünyaya gəldiniz? Mən dünyaya gəlmişəm, deyim sizə, harada? Küçənin adı yadıma düşdü. Əhməd Bakıxanovun həyətini. Əhməd Bakıxanovun mamam dedi ki, əvvəlcə orada kvartirant qalıb. Onların evində bir balaca kiraya qalıb, bir balaca ev olub. Sonra gəlib İçəri şəhərdə gəndə ev tutub, İçəri şəhərdə olmuşam. Aha, İçəri şəhərdə doğulmuşam. İçəri şəhərdə olmuşam, anadan olmuşam. Onda mamamın nə evi var idi, nə eşiqi var idi, nə elə bir sənəti var idi. Hətta bir dəfə qayıtı dedi ki, heç yadımdan çıxmaz dedi, yağış yağmışdı, ev padvalini sistemi olub. Demək, padvalı su basıb, anam məni... Zirzəmi olub da. Zirzəmi olub, anam məni, onda o vaxt vermirmişlər, emigrant da pasport olub anamda. Bəli, bəli, deyirlər ki, demokratdırlar bunlar, bəli, bəli. Demokratdırlar, hər adam onlara ev vermir, bütün bu nə hamilə. Bəli, bəli, bəli. Siz vermirdilər onlara ev. Deyir, bir səhər arvadı yalvardım, razı saldım, deyir, evi verdilər bizə, anadan oldun, deyir. Gəldim. Deyir, sənə qoymağa suyun içində qıymadım, özüm dəmir kravatı uzandım, sənə sinəmin üstündə yatızdırdım. Dövnə çətinliklər. Sənə sinəmin üstündə yatızdırdım. Amma əyağım mənə düşərgili oldu. Ev verdilər sonra. Əyağım mənim bir yaşım olanda mənim anama ev verirlər, Səməd Vurğun küçəsindəki evi. Dövlət verir. Dövlət verir. Deyəsən, Mircəfər Bağırov verdirir deyəsən. Deyəsən, mən eşitdiyimə görə. Mircəfər Bağırov verdir ona, sonra əməkdar artisti verirlər. Ev verirlər, evdən 6 ay sonra anama əməkdar artisti verirlər. Nə gözəl. Şahans xanım. Biz özümüzə əvvəldən də söz verdik ki, burada hamısını açıqlayacaq, nə lazımdır onu deyəcək. Və deyirlər ki, Rubabə xanım ömrünün sonuna qədər onun cavan bir sevgilisi olub. Cavan sevgilisi ilə qalıb, yaşayıb. Bu nə dərəcə doğrudur? Olub, adını çəkməyəcəm, çünki o adam özü bu saat çox gözəl bir insandır. Ailəsi də var, uşaqları da var, adını çəkməyəcəm. Olub. Ay, sağ olun. Anam üçün həm özü həkim olub, həm ev həkimi kimi olub, həm də onların bir-birini istəyi olub, yaşayıblar. Əcəb edibdən. Deyir, yaşın nə fərqi var? Bəli, anamı sevib, adam anamı sevib, mənim anam öləndən 2 il sonra bu adam evləndi. Ananızda nə qədər, neçə yaş kiçik olub? Valla bilmirəm, yalan deyə bilmərəm. Amma deyirlər çox kiçik olub, ancaq Rubaba xanım da onu, o da Rubaba xanımı belə dərəcəsinə seviblər. Və ömrünün axırında kimi o onu ilə olub, deyir. Orta məktəbdən İlham onun səsinə vurğun olub o adam. Ay, sağ olun. Sonra gəlib bura TV Universitetinə. Ondansa necə olursa əlaqə yaranıb, tanış olunur. İlhamə xanım demiş ki, yaşın nə fərqi var ki, sevgi olub o vaxtı. Bunu açıqladı. İlhamə söz deyil, mənim anamın belə deyilər yaş fərqi, yaş fərqi, yaş fərqi. Keçən dəfə də düzdür. Ay, sağ olun. Deyirlər ki, Rubaba xanım 62 yaşında rəhmətə gedir. Xeyr. Mənim anam 1933-cü ildəndə. Buna siz deməklə ki, bu yaşlı görsənirdi və yaxud da caban görsənirdi. Bu mümkün olan şeydir. Neçə yaşında rəhmətə gedir? 50 yaşında. Mart ayının 22-si günü, onun ad günü olan günü, hətta demokrat idarəsindən, firqəsindən yığışdılar, gəldilər, düzdür, xəstə idi. Ona bir gözəl saat da bağışladılar. Bu adamın 50 yaşı var idi. 50 yaşı. 50 yaşı tamam olan ili ölüb. Mənim anam nə 62 yaşında ölməyib, nə 55 yaşında ölməyib. 50 yaşında. Düz 50 yaşında. Bax, bu da bir yeni açıqlama. Sonra... Yox, mənim özümə də deyilər, sən yox, deyirəm 33-dən olub, deyir, yox, deyir, böyük olub. Elə bir elə baba yap yaşlıdır, yaşlıdır. Yox, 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 baba xanım yaşlıdır. Necə ola bilər, mən onu necə yalanla deyim ki, 30, filan ildəndir, filan ildəndir, filan ildəndir. Bəli, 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 bəli. Mənim nənəm özü Siddiqə 1919-cu ildəndir. Aha, onun yanında siz olmuşsunuz da. Ölüm üçün mən olmuşum, axırıncı nəfəsi də mənim yanımda. Və onun evi də sizə verilir. Özü vəsiyyət eləmişdi. Aha, indi sizə bir söz. Bir siz niyə vəsiyyət eləmişdi? Çünki onların heç biri ona baxmırdı. Baxmırdı, nə mənədə baxmırdı? Belə azğınlıqdan, hicdən, əsəbdən baxmırdı. Vaxtları yox idi, baxmırdılar. Yəni, bir ana kimi qulluğunda siz durmuşsunuz. Anası evdə otururdu. Mən evdar idim. Onlar məsəl üçün toya gedən, yasa gedən, qonaqlığa gedən hələsi bir sənətin sahibi idi. Amma siz həyatınızı ananıza həsr elədiniz. Ancaq,
Ancaq mən həyatımı anadan olan günümdən 5 yaşımdan ağlım gəzəndə mən anamla yaşadım. Ay sağ olun. Onun üçün də anamın yaşadım, yəni ki anamın həyatı ilə yaşadım. Bəli. İnan mənim o məni opera aparırdı. Mənim 5-6 yaşım vardı, heç məktəbə getmirdim. O Leyli Məcnun oxuyanda mən o qədər zakulis ağlayırdım ki, hamının mənə yazığı gəlirdi. Deyirlər Rubabi xanım, aparmı, gətirmə də bu qızı bura. Mən hərdən özümə məsəl qaldırdım ki, mən nəyə ağlayıram? İndi özümə sual verirəm ki, mən onda nəyə ağlayırdım? 5-6 yaşında olan uşaq məhəbbət anlayışı tamamilə olmayan, sıfır olan bir şeydir. Nə ağlayırsın, açıqlama ver sənə. Vətən eşqi 5-6 yaşında şeylər qalmırdı. Düzdür, bunun yaqın mənə olan ana məhəbbətindənmi? Ana istəyindənmi? Çünki gözünüzü açmışsınız, həmə ana olub sizə, həmə ata olub sizə. Hər şey olub. İlhan bəy, insan ana ata olmağı böyük şeydir. Həm anam olub, həm atam olub, həm arxam olub, həm sirdaşım olub, həm qəfil qonağım olub. Bir tək ana olmayıb o mənə. O tək ana olsaydı, ana kimin deyib oxşayıb ağlayardım. Mən hərdən deyəndə ki, ağlayanda bilmirəm onu ha tərəfdən oxşayım ki, ürəyim sakit olsun. Mənim böyük oğlum İbrahim indiyəcə məni ana bilmir. 26-27 ildir bu adam ölüb, məni ana bilmir bu adam. İndinin özünə cəmən... Urbaba xanımı ana bilir. Hə, o onu ana bilir. O ilə böyüyüb də, o ilə nəfəs alır. İndinin özünə cəmən, hərdə bir şey olanda deyir, mənim anam sağ olsa deyir, indi belə şey, belə şey olmazdı. Bilirsiniz, anam deyir, qurban olman. Ancaq adamı şey deyir ki, evladın səni ana gözündə bilməsin, o yüzə böyük bir. Bəli. Gör, bu adam bu adamı nə qədər çox istəyir. Bağlılıq olub bir-birinə. Qızım röyə oynan nəfəs. O layla çalmaz idi, bu adam yatmırdı. Yatmırdı da bu adam. Ölənə kimi, ölən günü də onu aldı qucağına layla çaldı, gecə öldü bu adam. Yatmırdı. Mənim balalarımla belə olub, bu oğullarla nəfəs alıb. Mən bir söz demirəm, Qəmər xanımın da evlatları olub. Bəli. Tahrənlə, bir çox sədiyi şey, Tahrənin Şəhriyarla dilgəc idi, qızı ilə, oğlu ilə, qızı ilə, bir demək. Elə bil ki, bu adamın doğma, iki evladı var idi o nəsildə. Deməli, həmi siz xalabalasınız, həmi xalabalasınız, həmi də ki, elə bir bacı kimi, bacı münasibəti. Bir yerdə gedirdik, lagerə, hər yerə. Sizə bir söz demək, sizə gülməli gəlməsin. Mənim özümün, mənim yaşımda dayım var. Kiçik qardaşımın yaşında, yox, mənim yaşında xalam var, xalam var, Nazimə xaladır, Şirvanda olur. Deməli, məndən kiçik qardaşımla yaşıd, dayım var, lap kiçik qardaşımla 72-ci ildə olan yenə də dayım var. Deməli, babam ölməsiymiş, hələ bəlkə də mənim oğlumla yaşıd. Mənim də atam ölməsiymiş, bəlkə də yaşıdır. Yəni ki, o vaxtı deməli qızlar dünyaya uşaq gətirilmiş, nənəm uşaq gətirilmiş, qızlar uşaq gətirilmiş. Deyir ki, babam rəhmətə gedəndə, babam rəhmətə gedəndə. Deməli, mamamın da qucağında 3 aylıq körpə, nənəmin də qucağında 3 aylıq körpə, xalamın da 3 aylıq körpəsi, üçünün də oğlu olur. Yəni, sizdə də o xala-bala münasibəti var idi. O qalın yaxşıymış da. Tahrən məhdə... Ərbayramdan gətirdi bura. Demək, mən məktəbə gedirdim, ikinci sinifə gedirdim, mən üçə gedirdim. Mən tək gedməyim deyibən. Tahrəni gətirdirdi burada, mənim bir yerdə 44 nömrəli məktəb 9-durdu. Görürsünüz. Tahrə ilə biz bir yerdə, demək, Tahrə, mən bir yerdə, biz bacı olmuşuq. Valla, acığına gəlməsin qurban olum da, bacımdır. Mən qəmərlə o qədər bacılıq eləmirəm, nə qədər Tahrə ilə edirəm. Mən bax, sirdaşım da, indinin özündə də sirdaşım da, dəhtaşım da, çatışanım da, çatışmayanım da, hamısı Tahrədir. Birindən küsəndə, birindən incəyədə zəng edirəm, tata, sənə qurban olun, falan kez bu sözü deyirək, bir fikir vermə, özümüzgidir də. Və yaxud da bu zəngəri gəlsəniz, falan gedirəm, heç fikir vermə, eyb yoxdur, özümüzgidir, özgüdür. Yəni yola gətirirsiniz də İlham əlim. Bəli, bəli, bəli. O dərədirsə, sən ağırlı olmalısın. Yaxınlıq eləyirsiniz. Yaxınlıq yox, bacı olmuşuq. Biz yerdə yatmışıq, bir yerdə durmuşuq. Elə bir Rubabi xanımın bacısı yox, qızıdır. Qızıdır, hə. Mən bacı deməzdim. Tahrəyə bacı deməzdim. Ümumiyyətlə, sizə bir söz deyim. Rubabi xanım bilirdimi sizdə səs var? Hə. O icazə verirdimi sizə oxumağa? Hə, verirdim. Axı, özünün başı müsibətdə çəkmiş. Yox, mənə icazə verirdi. Tahrəyə də mahruğa da icazə verirdi. Bunların içində bir dənə başı müsibətçisi mən idim. Mənə icazə vermirdi oxumağa.
Tahriye deyicek, Tahriye'nin de konsertleri olurdu, güllər bağlatdırırdı, göndərirdi. Maruh Hanım'ın da Flarmoniyada konsertleri olurdu, gülləri bağlatdırırdı. Ama az okuyurdu. Karcinka, karcinkalar bağlatdırırdı. Maruh Hanım, Rübaba Hanım'dan küçük idi de. Ne kadar küçük olardı? Haradasa bir 6-7 yaş küçük idi. Bəs Maruh Hanım'ın o neden rəhmətə getdi? O da şəkərdi. Bunlar da elə bir ki, o da şəkərdi. Bunlar da cinsal çiçek. İndi sizə bir söz deyim. Bu adam etirafdan gedir söhbət. Mən də bilirəm ki, əziz tamaşaçılar, bu xanımlar da çox düzgün danışan bir xanımlardır. Siz özünüz də hiss edirsiniz. Belə bir şayədə gəz. Gəlin şayələri açaq da. Rübaba xanım deyirlər, içki ilə məşğul olub. Yəni, çox içirmiş. Hətta deyirlər, o belə yekə daş stekanlar var. Onunla içirmiş. Allah, baba. Və iğnə vururmuş özünə. Özünə iğnə vururmuş. Yəni ki, toydan çox vaxt sərxoş gəlirmiş. Bax, bunu açıqlama gətirək. Və deyirlər, Rübaba xanım özü-özünə elədi. Və qara ciyərin, necə deyim, bəli, serrozuna gəldi, çıxartdı. Bax, buna da açıqlama verək zəhmət olsa. Qara ciyərin serrozu düzdür. Sağlamda da olur, sağlam insanlarda da olur. Yəni, mən bunların hamısının açıqlamasını verim. Verin, zəhmət olsun. Anamda serroz olub. Anamda hətta ağcıqərin xərçəngi başlayırdı. Var idi, anamda 5 dənə mənim hegemon xəstəliyi var idi. Onun qisməti də onunla neymiş də, onunla eləcə gelmiş. Heç kəs bilmirdi, bir onu mən bilirdim, bir göydə Allahım bilirdi. Bir də Flora xanım bilirdi, çünki o pastayanda gəlirdi. Qonşuydu da bizim. Qonşuydu da evimizin şeydi. Mənim anamda 5 dənə hegemon xəstəliyi var idi. Amma onun ömrünün axırına çıxan şəkər xəstəliyi oldu. Əvvəla, mənim anam şəkər xəstəliyi idi, o vaxt bilirdilər, onda indiki kimi şəkər xəstəlikləri üçün dərmanlar yox idi. Manalil idi, bir də ən güclü dərmanlar bu karbonlar idi, bu karbon idi. Mənim anam onu atırdı. Buna profesor qayıtdı, dedi ki, Rübabə xanım, dərmanların sizə təsiri yoxdur. Yəni, insülinə keçməlisən. Çox içmirsən, o cəhə təsiri yoxdur, bədəmi qara ciyərmi çürüləcək. Daha demirdi ki, o cəhə çürüyür. Sizə insülin vurmaq lazımdır. Qatı dedi, doktor Abasov, mən siz üçün kiməm? Qatı Rübabə xanım, deyir, ağzında Rübabə xanım deyirsən. Rübabə sumkasından insülin çıxarıb özünə vursa, nə deyəcəklər? Mənim deyir, əlimdə tutduğum su tutur sumkasına, araq deyirlərsə. Görsünüz. İynəmə nə deməlidirlər bunlar mənim? Mən özümə insülin... O adamın, mənim anamın axına Flora xanım düz dedi. Özü çıxdı, insülini çıxdı onun. O vaxtında insülin vurduysaydı, onun qarıcı gəli, çıroz olmayacaqdı. Görün, bu insan özü-özünü qəst edib özü-özünə. Mənim anam bir dəfə məclisə getmişdi, İlham. Qoş sözümü deyim, bunların hamısı gəlsin. Demək, məclis olub, hamı oturub yiyib, içib də kampaniyadır da, qadınlar yiyib, deyir, o qədər içən qadınlar var idi orada. Deyir, Şahnaz, gözüm kəlləmə çıxdı. İndi bu adam toy adamı idi, gəlirdi, otururdu məclisə, indi tanıyır da səni, deyir, dur, baba xam, 50 qram mənə edəcək. İndi mənim anam bunu deyə bilmirdi ki, mən şəkərəm, mənə içki kateqəri çıxı olmaz. Bəli, bəli, bəli. Götürüb axsu tökürdü, deyirdi ki, gəl içək. Bu da elə bilir ki, bu bunu ilə araq içir. Düzdür, düzdür. Başa düşdür. Bu da bir etirafdır, açıqladıq tamaşaçılar üçün qaranlıq qalan məqamı açıqladı. Bu da elə bilirdi ki, araqdır. Sonra qayda ki, piyan gəlirdi. Ay mənim əziz qiramı, sənət sevən xalqım, mənim anamın 280-290 davulensi var idi. O bədbaxt nə içə bilərdi axı. Hamıya hasat gəlir, səhər saat 9-dan axşam saat 5-ə kimi nişan eləmək. Saat 6-da evə girib, paltarı dəyişib, 7-dən səhər saat məşdağa mərdəkə, onda belə toylar döyüldü. Yox, canlı. Onun üçün operada işləyirdi, operada işləyirdi. Qastrollara gedirdi bu adam. Canlı oxuyurdu bu adam. Qastrollarda olsun, qastrol rayonlarda mənim mikrofonlar var idi, sənələrdə olmağa. Canlı oxuyurdular. Canlı. Onlar çəkən əziyyəti, o devirin müğənniləri çəkən əziyyəti heç kim çəkməyir. Ayşə, bu adam... Gəlirdi, elə olurdu, o toydan zaten içəri girəndə, o 280-290 davleni ilə gəlirdi evə, ancaq olurdu skorpomuz gətirirdilər, onu o vaxt vururdular papavirin, dibazol, bir də analgin deyəsən. Bu üç dənə dərmanı vururdular, bunu davlenisi düşürdü, yıxılıb yatırdı.
Bunu xalqa necə başa salaq ki, insandır da, mənim özümü davlenim ola bilmə. Neşə olmuyor? Mənim davlenim olsa, mənim başım gücəlləsə, mən əlimi ağacına tutup dursam, mənə heç kəs piyanız gedməyəcək. Bəli, bəli. Hamı deyəcək ki, cancan tanımayanlar da. Bəli, bəli. Cancan ay, bala, yaqın başı ağrır, ya ürəyi bulan, ya xəstədir, ya soğuk dəyib, qızdırması var, ki, kömək eləyə aparaq evinə. Bəli. Onun üçün bu sözü demirdilər. Bəli, bəli. Rübabi içib, rübabi aşırdı, rübabi yıxılırdı. Gəlirdi. Bilirsiniz, bunu nöş yaymışdılar, sənətinə gücü çatmayan adam. Taxıllıqca. Ləkə vırmaqca. Ləkə üçün edirdilər. Ancaq onu tutmadı, ona görə tutmadı ki, bəlkə də haradasa tutdu. Amma xalqın arasında, xalqın məhəbbətində tutmadı. İndi isə gəlin, Rübabə xanımın özünün ifasında bir mahnıya qulaq asa, izləyək və yenə də söhbətimizi davam etdirək. Yetişməyən misala Oxumalı bir yana Gözləri yol çəkəndə Qorxuram ki söz ola Yetişməyən misala Oxumalı bir yana Gözləri yol çəkəndə Yar qəlbini yaralar Hicran ürək yaralar Çiftliklerim durulur, gözlerim yol çekerdi. Yar kalbini yaralar, hicran yürek yaralar. Çiftliklerim yorulur, gözlerim yol çekerdi. Ay kalbimin parası, vaktimin ay parası. Gözlerimin rüyası, gözlerim yol çekerdi, çekerdi. Çekenden çeken Yar kalbinin yaralar Hicranıyla yaralar Çiftliklerim yorular Gözlerim yol çekenden Yar kalbinin yaralar Hicranıyla yaralar Çiftliklerim yorular Gözlerim yol çekenden Xalq necə unudar ki, Rübabə Muradovanın Leylisin? Xalq necə unudar ki, Rübabə Muradovanın o yanğılı, qəmli səsin? Onlar toxunulmazdı. Onlar toxunulmazdı. Onlara söz demək də günahdır. Çünki onlar canları ilə, qanları ilə, ailələrin, hər şeyin qurban edirlər sənətə. Sənətə. Ağzınızda deyirsiniz ki, o zirzəmidə kirayə qalırdı və məni suyun içinə qoymağa ürəyə gəlmirdi, məni sinəsinin üstünə qoyurdu. Bəli, elə yerdə yaşayan həmin xəstə də olar, ondan sonra, necə deyim, xərçəng də olar, başqa-başqa xəstəliyə də düşmək olar. Və bu adamın həyatı da gətirmədi. Bu adam oradan köçkün, qaçqın kimi gəlib və orada-burada qalmaqla özünə sənət, özün qabağında dayısı yox, əmisi yox və öz əzabı ilə, əziyyəti ilə bu sənətlərə qalxı. Qaçqın idi, İran qaçqın idi. Bunlar qaçqınlar qaçqın sayılır ki, öz vətəninə qaçıb. Bu bədbaxtın qızı demokrat idi, öyrənəcən də demokrat idi bu adam. Allah qəni-qəni rəhmət eləsin, qoru nurla dolsun. Heydər Əliyev cənabları taxta gələn kimi birinci onu mükafat verdiyi adam mənim anam olub. Anamla Müslüm Maqamayev Azərbaycan xalq artisti adı verib. Birinci fərmanı. Ulu öndərimiz bütün sənətkarların öz qiymətini verib. Hamısının qiymətini verib öz yerində. Qoy onun qəbri nurla dolsun. Və bütün o Azərbaycanın üzdə olan müğənniləri, sənətkarları, istəyir, bütün sənət adamları ulu öndərimizə borcludurlar. Çünki o hamının qiymətini verir öz yerində, hamısını. Deyəm, birinci elə onun qərarı Müslüm Maqamayevlə mənim anama ad vermək oldu. İndi sənətdə... O vaxt SSR də var, SSR xalq artistı var. Sənətdə ad vermək, bilirsiniz, mənim anama SSR xalq artistı adı düşmürdü. Opera artistiydi, bu muğam oxuyurdu. Bəli, bəli, bəli.
Ona göre onu halk, SSR'in halk, yok demokratlığına ne olur, SSR'in halk artısı adı düşmüyor. SSR'in halk artısı olmaksa en azından Rus dilinde bir kelime söz bilmelisin. Bu adam Rus dilinde... Dünya miqyaslı mahnılar oxumasan, başka-başka yönlük halkların dilinde. Bu da bunu bacarmırdı. Gəlin azacıq, Baba xanım ne vaxt dünyasını dəyişdi? 1983 ilin avqust ayının 28-i 6-15 dəqiqə işləmiş səhər-səhər. Səhər-səhər. Azan. Elə həmişə deyirdi, deyirdi Allah məni o qədər öldürməsin ki, mənim qulağımı azan səsi dəksin, sonra ölüm. Nə istəmişdirsə Allahdan, ilham hərdən mən özüm belə diyanıb baxanda deyirəm ki, yaqın mənim anam həqiqətən Allah adamı olub. Hər çatışıb çatışmayan cəhətinə görə Allah adamı olub. Mən bir dəfə ona deyəndə ki, mama şəkərdir də. Bu adamın şəkəri var idi, özü az da yox idi, haradasa 7-8 qanında. Bu adamın bədənində Allahın bir dənə balaca sızağanı yox idi. Bu adam böyle kaçıp tesadüfen elini tızan ki bir gün 2 saatten sonra yeri sağalırdı. Çok garibe bir şeydi bu. Çok garibe bir şeydi. Böyle insanlar Allah'a yakın olurlar. Deyirdi ki, dedi ki benim, o özü de deyirdi, deyir benim yüzden hiç ne olmayacak. Benim deyir elim, ayağım, gözüm, tertemiz, başım üstünde aparıp necə Allah mənə verirse ben onu onlara təhvil vereceğim kurban olduğuma. Benim deyir Allah'la əhdim var. İçimi, içalatımı çürütsün. Ancaq deyir, mənim deyir, nəyim varsa, aparım özünə sağ-sağlam təhvil verim. Mənim o dünyada qol qıç yığmağa halım yoxdur. Allah da onun səsini eşitdi. Səsini eşitdi. Onun içi çalatı çürüyürdü. Şəkər var idi, çiroz peçim var idi, ağac gərərdə başlayırdı, rakva, xərçəng başlayırdı, böyrəklərində atqaz gəlirdə, böyrəkləri uzaq. Çox çətin üçün. Çox çox. Siz nə edirsiniz? O qədər 5 yumaq xəstəliyin qabağında bu adam bir dəfə zarımadı. Bir dəfə ay canım demədi, adamı yandırır bu. Şəxsən mən evladım, onun zülmünü çəkmişəm, mənim külümü göyə soğurur ərdibə yadıma düşəndə. İnsan bu xəstəliklərin qabağında bir dəfə deməz ki, ay filan yerim ağrıdı, ay zarıdı, ay belirdi, yox. Bir dəfə ölümünə az qalmışdı. Qadım dedim ki, ay mama, həmişə özü danışırdı ki, Əzrail ananın canı balanın yanında almır, balanın canı ananın yanında almır. Dedim, ay mama, qorxma, sən ölməyəcəksən. Mən ömür boyu sənin bu əyanında oturacam, Əzrail gəlib səni deyə bilməyəcək. Gördüm, belə dudağı qaçdı, dudağı altı güldü. Qadım ömür nəyə güldü? Dedi, qızım, onda çayını kündaşacaq, ətün kəfi qarışacaq, uşağın yemək isteyəcək, qapı döyüləcək. O qəhdə deyir, bəhanələr olacaq ki, sən durun mənim yanıma gedəsə olacaqsa, ölüm də bircə dəyə gəlib işte. Bəs necə oldu? Elə həqiqətən də elə oldu, yox. Bilsiniz necə oldu? Gəldi, səhər idi. Səhər açılırdı, düzdür, kislorodun, Erxan getdi, onun üçün oksigen zat gətirdi, verdi, dedi, halım yaxşıdır. Sən ged, yanad, qoy Erxan otursun yanımda. Biz Erxanla, yoldaşımla, növbətlə otururduq yanında. Dedi ki, bir şeydi, nədir bu? Qoy Erxan otursun yanımda. Doğrudan Erxan oturdu yanında, mən keçdim uzamağa. İlham, heç kəsin mənə inamı yoxdur. Başımı pazuskaya qoymuşdum, heç 3 dəqiqə döyürdü. Bir də ona gördüm ki, mamanı uzadıblar evin ortasına, başının üstündə şamlar yanır. 2 dənə arvad gəldi, şamı söndürdü. Elə bu şamı söndürəndə bir də ona dedim ki, ay Elxan, Elxan deməyimlə gördüm, Elxan qaçsın da, mamam qaçsın da qoymuşdu özü üçün. Hə, gəlib gedəndə onun yanında o da rahat olsun. Qarşıda İspaniya ki, sən deyiz, qorxma mamanın halı pisi, dur, skoru çağır. Sən deyiz, bu adam can verilmiş. O gecəni, bütün gecəni otuzdurdu məni. Allah rəhmət eləsin, qəni-qəni, bütün gecəni otuzdurdu bizi, mənə də Erxanda. Axşam saat 10-dan düz səhərə kimi bizi güldürüb o. Bir ara halı qarışdı, o deyir, ölüm təri gəlir, Fatma Zəhra insanı ölümə hazır deyir. Bunların hamısına mən öz gözümlə şahid oldum. Kim ki deyir ki, əcəl yoxdur, kim ki deyir ki, nə bilim, can vermək yoxdur, insanın o dünyası, bu dünyası yoxdur, yalan sözdür. Mən bunu gözümlə gördüm. Allah rəhmət eləsin. Şək gətirmək olmaz. Bu adamın canını da Əzrail alanda səhnə üçün aldı. Bu adamın canını heç bir əzabından almadı. Gəldi, qatıyım, o şahınız gözümü bir dənə arvat görsənir, sarı paltarda deyir ki, un verməğin deyil, ikinci mərtəbəsində səhni üçün qəşək parçalar gətiriblər. Gedək alaq rubur, səhni paltarı tikdirək.
Bir qayıtdım, dedim ki, mən bu ürəklə deyir, necə çıxım yuxarı, qayıtdı, dedi, qorxma, qoy Şahnaz gəlsin, deyir, aparsın məni. Qayıtdım, dedi, buna deyir, Şahnaz vaxtında gələcək, daha da Şahnaz çatar bizə, gəl mən səni aparım. Yaxşı, sən aparmayıbsan. Bağır artıq. Təsəvvür bizə, valla razı idim, mən o yerinə gedim, gəlirəm. Allah onu bir şey öldürüncə məni öldürsəydi, gəlir, məndən bir şey içki olmazdı, ancaq bu burada xalq ölkümü. Allah bilir kimi nə vaxt aparır, necə aparır. Əgər bugün Rübaba xanım var idi, biz ondan danışırıq. Rübaba xanımın sənəti olmasaydı, o belə yanğılı mahnılar, yanğılı bayatılar, yanğılı operalar, opera səhnələrində ondan sonra öz səsin, gücün qoymasaydı, biz nədən danışacaq idi? Düzdür. Nə biləcəkdilər Rübaba xanım kimdir? Elə insan var, gəlir, yaşayır 100 il, gedir, heç kim maraqlanmır. Elə də Rübaba xanım kimi 50 il yaşayır, amma gör nələr qoyur, gedir və danışırıq, qutarmır. Mən sizə öz minnətdarlığımı bildirəm. Qoy Rübaba xanımın qəbri nurla dolsun, onun torpağı sanı, onun evlatları, nəvələri, sizləri, bacıları yaşasın. Allah can sağlığı versin. Rübaba xanım xalqımızın əvəz olunmaz sənətkarı idi və bugün də elə Rübaba xanım həmişə yaşayır. Nə qədər ki, Azərbaycan xalqı var, nə qədər ki, Azərbaycan mədəniyyəti var, Rübaba xanımın da səsi həmişə yaşayacaq və adı həmişə çəkiləcək. Çünki Rübaba xanım artıq öz sözün deyib gedib, deyib gedib, qoy onun qəbri nurla dolsun. Və sonda mən öz adımdan və etiraf proqramının bütün yararcı heyətlərindən sizə öz minnətdarlığımı bildirirəm və axırda Rübaba xanımın bir mahnısı ilə qutaraq. Yəni, onun xatirəsinə həsr elədiyi Tahirə xanımın ifasında. Çox sağ olun. Tahirə Rübabinin ifasında. Çox sağ olun.